Allahuekber Allah Yaxşılıqla pislik eyni olabilmez Sen Sən pisliyi yaxşılıqla dəf et O zaman seninle ədavət aparan kimse sanki yaxın bir dost olar. Bu isə ancaq səbir edənlərə verilir və ancaq böyük qismət sahiblərinə nəsib olur. Əgər sənə şeytandan bir vəspsə gəlsə, Allah'a sığın. Çünki o eşidəndir, biləndir. Bağışlanma adlı insani xüsusiyyət haqqında nə bilirsiniz? Sizin fikrinizcə oğlunu öldürən biri ilə üzbəüz oturan bir kəsi Hansı halda təsəvvür edə bilərsiniz? Çoxlarınız qəzəbli, intiqam hissləri ilə boğulan, gözləri qatili öldürməkdən başqa bir çıxış yolu görməyən bir kəsi təsəvvür edər. Lakin bu gün biz sizə tam fərqli, unikal bir hadisəni təqdim edəcəyik. Sizi öz qəzəbini mərhəmətlə bağışlama ilə örtən bir kəs ilə tanış edəcəyik. Avaşda Kentukiy ştatında məhkəmə prosesində hakimi və orada iştirak edənləri ağladan çox emosional bir hadisə baş vermişdir. Qətlə yetirilmiş müsəlmanın atası onun oğlunun qətlində iştirak edəni bağışladı. O belə dedi: "Mən səni bu yola sövq edən şeytanı təsirləndirirəm. Gördüyünüz kimi bu insan İslam dinini səmimi qəlbdən yaşayanlardandır. Qatil isə etdiyim bu əmələ görə çox peşmanam. Məni bağışladığınıza görə sizə minnətdarlığımı bildirirəm. Hadisə belə baş vermişdir. Bir neçə kəs pizza çatdırana, yəni Salahəddinə qarşı soyğunçuluq edərkən onu döyərək öldürdülər. Qatillərdən biri gördüyünüz bu ittiham olmandır. Salahəddin'in atası məhkəmə zalında onu bağışladı. Atanın sözləri zalda olanları, daha sonra da bu çıxışı izləyənləri, hətta illərlə bu cür ölüm hadisələrində hakimlik edən və müəyyən təcrübəsi olan hakimi belə ağlatdı və o özünü toparlamaq və hislərini cilovlamaq üçün Bu prosesə fasilə vermək məcburiyyətində qaldı. Gəlin bu emosional anları bir də izləyək. Əziz Trey, törətdiyin bu cinayətə görə mən səni günahlandırmıram. Oğlumun qətlində iştirak etdiyinə görə sənə qarşı qəzəb saxlamıram. Mən yalnız şeytana, səni yoldan çıxaran və bu dəhşətli əməli törətməyə sövq edən şeytana qəzəblənirəm və onu lənətləyirəm. Mənim, sənin valideynlərinə yazığım gəlir. Bir ata olaraq həqiqətən sənin valideynlərinə yazığım gəlir. Onlar səni böyüdərkən, səni tərbiyə etdikdə sənin uğurlu bir insan olmağını arzulayırdılar. Axı sənin xeyr əldi etməyin onların nailiyyəti və sənin xoşbəxtliyin isə onların xoşbəxtliyidir. İndi isə onlar Sənin cinayət törətdiyini görüb ağlayırlar. Oğlum Trey, mən səni Salahəddinin və onun anasının adından bağışlayıram. Əgər siz doğrudan da onu öldürmüsünüzsə, mən sizdən qisas alma deyirəm. Bağışlamaq İslam dininin bizə verdiyi ən böyük niyyətlərdəndir. Buna görə də mən mənim ailəmə pislik edəni bağışlamağa sövq edirəm. Əziz dinləyicilər, izlədiyiniz bu video çax bir daha İslam dininin mərhəmət, bağışlanma, rəhmət dini olduğunu bildirmişdir. Qur'an-ı Kərimdə öz peyğəmbəri barəsində belə buyurur. "Və mərsəlnək illə rəhmetən lil-aləmin." Səni də aləmlərə ancaq bir rəhmət olaraq göndərdik. İndi isə sizə Peyğəmbərin Allahın xeyr duası və bərəkəti onun üzərinə olsun. Həyatından bağışlamağa dair iki hadisəni zikr edəcəm. Peyğəmbər sallallahu əleyhi və səlləm haqq din olan İslamı Taif şəhərinə çatdırmaq üçün yola çıxdı. Taif xalqı isə dünyaya rəhmət olaraq göndərilmiş peyğəmbərə daşlayaraq əziyyət etdilər. Alıqan içərisində geri göndərdilər. Onun dini ilə istehsa etdilər. Peyğəmbər sallallahu əleyhi və səlləmdən "Bunlara bəddua etmirsənmi?" deyə soruşulduğunda o, tarixə yazılacaq, içi rəhmətlə dolu olan bu cavabı verdi. "Olmaz. Olmaz bəlkə onların, onların içindən, içindən dən, gələcəkdə dən, Allah'a ibadət edən, edən insanlar, insanlar çıxacaq." çıxacaq, çıxacaq, çıxacaq. Peyğəmbər sallallahu əleyhi və səlləmün vəfatından sonra İslamı ən gözəl yaşayan 3 şəhərdən biri də Taif oldu. Taif hadisəsindən bir müddət sonra öz həmvətənləri və qohumları onu doğma diyarı olan Məkkədən də qovdular. İllər ötdü. Uca Allah öz peyğəmbərinə verdiyi vədi yerinə yetirdi. Və peyğəmbər sallallahu əleyhi və səlləm Məkkə şəhərinə qalib olaraq qayıtdı. Məkkəni fəth edən peyğəmbər ona illər öncə əziyyət verən, onu öz vətənindən qovan insanlara nə etdi? Təsəvvür edin, 7-ci əsrdən öncə və daha sonra yaşayan hökmədarlar belə hallarda nəyə dərtdilər? O isə ona Allahın salavatı və salamı olsun, hamısını bağışladı. Bu bir danılmaz həqiqətdir ki, Qurca Allah öz peyğəmbərini və İslam dinini aləmlərə rəhmət olaraq göndərmişdir. Bizim dinimiz bizə ədaləti və rəhməti yaşamağı və yaşatmağa əmr etdi. Hər kəsə, hətta heyvanlara qarşı ədalətli və rəhmli olmağı bizə əmr etdi. İslam can almaq üçün deyil, can bağışlamaq üçün, həyat vermək üçün gəldi. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: Kim bağışlanmaq istəyirsə, bağışlasın. Kim rəhmet etməsə, rəhm olunmaz. Dünyanın əzəldən dəyişməyən bir qanunu var. Allahın oğluna göndərdiyi cəza, mükafat və yaxud bəla onun əməlinin və yaxud günahının və yaxud onun etdiyi yaxşılığın növünə görədir. Dəyərlilə izləyici, kütləvi informasiya vasitələri İslam dinini aqressiya, sərtlik, terror, şiddət və bu kimi neqativ rəftarı təbliğ edən bir din kimi göstərirlər. Lakin Qurani-Kərimi həmçinin Məhəmməd peyğəmbərin sözlərini oxuyan hər kəs onun tam əksini tapmaqdadır. İslamı sərtlik, şiddət və qabalıqla əlaqələndirənlər əmin olun ki Allahın kitabını bir dəfə də olsun açıb oxumayıblar. Hörmətli izləyici, səni həqiqi İslam ilə tanış olmağa sövq edir. Bu gözəl rəhmet dinini elm, dəlil, sübut üzərində öyrənməyə çağırırıq. Allah təaladan sənə müvəffəqiyyət və xeyir diləyirik.